Son günlər Ermənistan təxribatlarını daha geniş formada davam etdirir. Ələxsus Azərbaycan ərazilərində mina terroru həyata keçirir. Sir deyil ki, uzun illər işğal altında saxlanılan və 44 günlük vətən müharibəsi zamanı azad olunan torpaqlarımızın böyük bir hissəsi ermənilər tərəfindən minalanıb. Hətta 2020-ci ildə Ağdam, Kəlbəcər və Laçın rayonlarını tərk edərkən ermənilər həmin ərazilərə əlavə minalar bastırıblar. 2020-ci il noyabrın 10-undan indiyədək yüzlərlə insan mina terroru nəticəsində həlak olub və ya müxtəlif dərəcəli xəsarət alıb. Ermənistan post-müharibə dövründə də mina terrorundan təhdid kimi istifadə edir. Eyni zamanda dəqiq mina xəritələrini Azərbaycan tərəfinə təqdim etmir. Təəssüf hissi ilə qeyd etməliyik ki, heç bir beynəlxalq təşkilat mina xəritələrinin Azərbaycana verilməsilə bağlı addım atmır. Millət vəkili Elşad Mirbəşirin sözlərinə görə Ermənistan mina terrorunu məqsədli şəkildə həyata keçirir. Bu da o anlama gəlir ki, Ermənistan məqsədli şəkildə Azərbaycan dövlətinə, Azərbaycan xalqına qarşı terrorunu davam etdirməkdədir. Bu həm də o anlamı ortaya çıxarır ki, Ermənistan Azərbaycanla dinç münasibətlər qurmaq fikrindən də uzaqdır. Çünki əks mövqe nümayiş etdirmiş olsaydı, Ermənistan elə hər şeydən öncə Azərbaycana qarşı mina terroruna son qoyulması üçün addımlar atardı. Ermənistanın növbəti təxribatı terror aktı törətməyə cəhdlə bağlıdır. Belə ki, sentyabrın 11-i saat 08:30 radələrində Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Xocavənd rayonu istiqamətində döyüş növbətçiliyi aparan hərbi qulluqçularına qarşı itdən sui-qəsdçi kimi istifadə etməklə terror aktı törətməyə cəhd göstəriblər. Müdafiə Nazirliyinin yaydığı məlumatda qeyri-qanuni erməni silahlı dəstələrinin itin üzərinə uzaqdan idarə olunan əldə qayırma partlayıcı qurğu bağlayaraq mövqelərimiz istiqamətində hərəkət etməyə məcbur etmələri qeyd olunub. Hərbi qulluqçularımızın sayğılığı nəticəsində erməni silahlılarının terror təxribat əməlinin miqyasını böyütmək və şəxsi heyətə daha çox xəsarət yetirmək məqsədi ilə mövqelərimizə daxil olan itin üzərindəki əldə düzəlmə partlayıcı qurğunu işə salmaq cəhdinin qarşısı alınıb. Göründüyü kimi, Ermənistan ev heyvanını öz murdar əməllərinin alətinə çevirməkdən belə çəkinmir. Heyvanlardan sui-qəsd məqsədi ilə istifadə edən Ermənistanın bu cür hərəkəti Azərbaycan qeyri-hökumət təşkilatları tərəfindən qətiyyətlə pislənilir və bu terror aktı kimi qiymətləndirilir. Bununla əlaqədar beynəlxalq səviyyədə heyvanların müdafiəsi ilə məşğul olan qurumlar Ermənistanın bu addımını qınamalıdır. Biz vətəndaş cəmiyyəti olaraq Ermənistanın bu kimi addımlarını, onların tabeliyində olan və hələ də torpaqlarımızdan çıxarılmamış qeyri-qanuni birləşmələrin bu cür addımlara əl atmasını qəti şəkildə pisləyirik. Biz vətəndaş cəmiyyəti qurumları olaraq bununla bağlı müvafiq beynəlxalq platformalarda heyvanların müdafiəsi ilə məşğul olan təşkilatların diqqətini bu məsələni çatdırmaq üçün artıq fəaliyyətə başlamışıq. Real TV-nin layihələr departamentinin rəhbəri heyvansevər Samirə Səfərliyeva bildirir ki, heyvanlardan sui-qəsd məqsədi ilə istifadə olunması mənəviyyatsız hərəkətdir. Bu təxribat ev heyvanların müdafiəsi üzrə 1987-ci il tarixli Avropa Konvensiyasının pozulmasıdır və beynəlxalq cinayət sayılır. Ermənilərin təşkil etdiyi bu təxribat bir daha sübut etdi ki, Ermənistan Azərbaycan Respublikasına, Azərbaycan Respublikasının əhalisinə, tarix abidələrinə və sərvətinə qarşı nifrətlə yanaşır. Ermənilərin təşkil etdiyi bu qanunsuz silahlı birləşmələrin likvidasiya edilməməsi təkcə insanlıq naminə deyil, ekosistem və canlı aləm üçün ciddi təhlükə mənbəyidir və mən hesab edirəm ki, ölkəmizdə ev heyvanlarının müdafiəsi üzrə ixtisaslaşmış kifayət qədər qeyri-hökumət təşkilatları var və onlar bu məsələni gündəmdə saxlamalı, həyəcan təbili çalmalı, beynəlxalq təşkilatlara və Avropa Məhkəməsinə mütləq şəkildə müraciət etməlidirlər. Bütün bunların fonunda bir gerçəkliyi var. Bu qələmin kimi tez-tez rəng və mövqe dəyişən Ermənistanın xisləti dəyişilməzdir.